Ukraynanın Xarici İşlər Nazirinin müavini Vasil Bodnar Azərbaycanda səfərdədir. Nazir müavini Bakıda sayca 10-cu Ukrayna məhsulları mağazasının açılışını edib, daha sonra isə Ukrayna ticaret evində olub. Qaradəniz İqtisadi Əməkdaşlıq Təşkilatının sədri vəzifəsində də namizad olan Vasil Bodnar Reala eksklüziv açıqlamasında bildirdi ki, Azərbaycanın ərazi bütövlüyünün dəstəklənməsi Ukrayna üçün prinsipial məsələdir. Для нас действительно принципиальным вопросом является поддержка территориальной целостности Азербайджана. Biz müstəqillik dövrümüzün bütün illərində Azərbaycan ərazi bütövlüyünə dəstəyimizi ifadə etmişik. İkinci Qarabağ müharibəsinin nəticələri göstərdi ki, geosiyasi vəziyyət dəyişir. Bu regiondakı strateji vəziyyətə də təsir göstərir. Həm Azərbaycanda, həm də Qaradəniz və Xəzər dənizi bölgəsində durumu dəyişdirir. Bizim üçün qarşılıqlı əlaqələri inkişaf etdirmək İşğaldan azad edilmiş bölgelerin bərpasında Azərbaycana dəstək vermək çox vacibdir. Çernomorsko-Kaspiyskom regionu. Поэтому для нас очень важно сегодня развивать всеобщее взаимодействие. Vasil Bodnar onu da bildirdi ki, 2021-ci ildə Ukraynanın baş nazirinin, baş nazir müavinlərinin və xarici işlər nazirinin Azərbaycana səfərləri gözlənilir. Onun sözlərinə görə Azərbaycanda Ukrayna ticaret evinin yaradılması iki tərəfli strateji tərəfdaşlığın nümunəsidir. Bugün doğrudan da çok əlamətlər bir gündür. Bu səfərlə əlaqəli bizim 10-cu sayca magazinimiz Ukrayna məhsulları magazini açıldı. Və biz Ukrayna ticaret evi olarak büyük bir güzdəy terminalın demək olar ki açılışı və fəaliyyəti hazırdır. Və biz Ukrayna ilə Azərbaycan əlaqələrinin çox yüksək tendensiya ilə irəliləyişini müşahidə edirik. Və bu bizim hətta işğal olunmuş ərazilərimizin deməli, qaytarılmasında da Ukraynanın bizə dəstəyində göstərildi. Ukrayna Xarici İşlər Nazirinin müavini, Azərbaycanın Xarici İşlər Nazirinin müavini Mahmud Məmmədquliyevlə də görüşüb.